Aldım reis. Yaxşı, indi neyniyək? Bakıda çox dəyişib ha. Şəhəri heç tanımadım. Bəs bununla səni necə tapım? Narahat olma. Telefondakı navigasiya proqramı ilə biz bir-birimizi çox asan tapacağıq. Düşündüyündən də asan. Qulaq as. Telefonunda menüyə daxil ol və navigasiya proqramını seç. Xəritə açıldı. Ay, sağ ol. Ekranda gördüyün qırmızı nöqtə avtomatik olaraq sənin hal-hazırda dayandığın yeri göstərir. Menyu bəndini seç və axtarış hissəsinə daxil ol. Ünvanı yaz. Tapılan yeri marşrutun sonu kimi qeyd et. Bunu etsən, hər iki nöqtə arasındakı ən əlverişli yol sarı zolaqla işarələnəcək. Bu yolla gəl. Bu qədər asan? Sənə deyirdim axı. Bəs sən hardasan? Yaman tıxaclar var. Gecikməzsən? Yox, mən vaxtında olacağam. Maşınımdakı navigasiya sistemi məni yoldakı vəziyyətdən xəbərdar edir. Mən buradayam, amma səni görmürəm. İndi nə edim? Sadəcə geriyə bax. Qaspian Naftel GPS navigasiya sistemləri fərdi istifadəçilər üçün nəzərdə tutulmuşdu. Bu sistem istənilən iki nöqtə arasında ən əlverişli və rahat yolu müəyyən etməkdə sizin etibarlı köməkçinizdir. Qaspian Naftel GPS navigasiya sistemləri yeniləşən və müasirləşən ölkəmizin hər yerində sizin fərdi bələdçiniz olacaq. Qaspian Naftel, sizin fərdi bələdçiniz.